Hər vaxtınız xeyir. Washingtonda Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Ədliyyə Nazirliyi Clinton'ın e-mailları ilə bağlı istintaqı sürətləndirəcəyini bildirir. İraqın elitar qüvvələri Mosul'a daxil olur. Avuş Türkiyədə həbsləri qınayır. ABŞ-ın Ədliyyə Nazirliyi Hillary Clinton'ın e-mailları ilə bağlı yenidən başlanan istintaqı mümkün qədər sürətli bir şəkildə aparmaq üçün Federal Təhqiqatlar Bürosu ilə əməkdaşlıq edir. Ötən cümə günü FBI direktoru James Comey Kongresi hüquq mühafizə orqanlarının keçmiş kongresmen Anthony Weiner'in kompüterində aparılan axtarış zamanı Clinton'ın aşkar edilmiş e-maillərini araşdıracağı barədə məlumatlandırıb. Weiner Clinton'ın baş müşaviri Huma Abedin'in ondan ayrı yaşadığı həyat yoldaşıdır. O, 15 yaşlı qıza seksual xarakter daşıyan e-maillər göndərməkdə ittiham olunur. Weiner və Abedin'in eyni kompüterdən istifadə etdiyi mümkündür. Comey'nin dediyinə görə müstəntiqlər aşkar edib ki, bu yazışmaların Hillary Clinton'ın dövlət katibi olduğu dövrdə göndərdiyi və aldığı e-maillərlə bağlı istintaqla əlaqəsi ola bilər. FBI istintaqı iyul ayında başa çatdırmışdı. Comey demişdi ki, Clinton'ın şəxsi e-mail ünvanından istifadə etməsi ehtiyatsızlıq olsa da cinayət deyil. Clinton yeni e-mail təhqiqatı ilə bağlı bazar ertəsi Ohio'da şərh verib. Prezidentliyə Respublikaçı namizəd Donald Trump isə Comey'nin yeni qərarını alqışlayıb. Comey müstəntiqlərin yeni istintaqın başlanmasına səbəb olan e-maillər barədə heç bir məlumat paylaşmayıb. Bu məsələ seçki gününə çox az qalmış bir vaxt üzə çıxdığı üçün bir çox demokrat və respublikaçı baş verənləri anlamağa çalışır. E-mail qalmaqalının yenidən gündəmə gəlməsindən bəri Ağ Ev uğrunda mübarizənin daha gərgin xarakter almasına baxmayaraq, rəy sorğularına görə Clinton hələ də ölkə üzrə Trumpdan 3% irəlidədir. İraqın elitar qüvvələri bugün səhərdən etibarən Mosul'a qarşı hücuma keçib. Şəhər ətraflarında onlar güclü müqavimətlə üzləşsələr də milli televiziya stansiyasını ələ keçirə biliblər. General Mayor Sami Əl-Aridinin bildirdiyinə görə, qüvvələr Mosulun Qocalı məhəlləsinə irəliləyərkən IŞİD'in müqavimətinə məruz qalıb. General İslam Dövləti yaradıqlarının qüvvələrin irəlilişinə mani olmaq üçün barikadalar yerləşdirdiyini deyib. İraq qüvvələrinin hücumları IŞİD'in Qocalıdakı mövqelərinə qarşı hava zərbələri ilə müşahidə edilir. Cihadçılar isə hücumlara tank vuran qurğular və reaktiv raketlərlə cavab verib. İraqın baş naziri Heydər Əl-Əbadi Mosulda qalan cihadçılara xəbərdarlıq edərək, ordunun onları hər bir yerdə məhv etməyə hazır olduğunu deyib. Onların təslim olmaqdan başqa çıxış yolu yoxdur, deyə baş nazir televiziyayla çıxış zamanı bildirib. Heydər Əl-Əbadi deyib ki, onların iki seçimi var, ya ölüm, ya da təslim olmaq. Təhlilçilər şəhər uğrunda mübarizənin mülki əhalinin Mosulda qaldığına görə çətin olacağını bildirir. IŞİD'dən qaça bilənlər yaraqların şəhərin yolları və binalarına partlayıcı qurğular yerləşdirdiyini deyir. BMT milyona yaxın insanın evlərindən didərgin düşəcəyini təxmin edir. Bildirilir ki, şəhəri artıq 17.900 adam tərk edib. Dünyaya baxış web xəbər bülletinini izləyirsiniz. BMT Humanitar Yardım İdarəsinin rəhbəri Stephen O'Brien'in sözlərinə görə, müharibənin cənginə düşmüş Yemen kütlə vacılığından bir addım aralıdadır. O'Brien dünən BMT Təhlükəsizlik Şurasına deyib ki, 307 min uşaq olmaqla 2 milyon yeməlli acılıq içərisindədir. Ötən il Yəməndə müharibə başlayandan bəri ərzaq qiymətləri 20% artıb və Səudi Ərəbistanının tətbiq etdiyi blokada ölkəyə ərzaq gətirilməsini çətinləşdirib. Ölkə münaqişədən öncə ərzaq ehtiyatının 90%-ni idxal edirdi. O'Brien'in sözlərinə görə 5 yaşından aşağı 10 mindən çox uşaq yoluxucu qarşısı alına bilən xəstəliklərdən həlak olub. Ölüm hallarının çoxu peyvənd və müalicənin olmamasına görə baş verib. O, həbələ Yəməndə vəba xəstəliyinin yayılmağına başlamasına dair xəbərdarlıq edib. BMT və humanitar yardım tərəfdaşları ölkədə 21 vəba müalicə mərkəzi təsis etsə də, bu, xəstəliyin yayılmasının qarşılanmaq üçün yetərli olmaya bilər. Birləşmiş Ştatlar bazar ertəsi Cumhuriyyət qəzetinin redaktor heyətinin həbsindən sonra Türkiyə hökumətinin müxalif mediyaya qarşı artan baskılarından narahatlığını bildirib. Dövlət Departamentinin sözçüsü deyib ki, Vaşinqtonun Ankaranın iyul ayının 15-də dövlət çevrilişi cəhdində əli olanların cəzalandırılmasına dəstəkləməsinə baxmayaraq, daha artıq media qurumlarının bağlanması və həftə sonu jurnalistlərin həbsi narahatlıq doğurur. Keçən həftənin şənbə günü Cumhuriyyətin baş redaktoru Murad Sabunçu və qəzetin redaktor heyətinin digər üzvlərinin həbsi məmurlar, ziyalılar, müəllimlər və səhiyyə işçiləri daxil olmaqla 10 min nəfərdən çox insanın işdən azad edilməsindən sonra baş verib. Həftə sonu ərzində onlarla xəbər agentliyi bağlanıb. Gülməlidir. Mən demək istəyirəm ki, siz insanlara təzyiq göstərməklə onları qorxuda bilməzsiniz. Vicdanlı insanlar bu baş verənləri təsdiqləyə bilməz. Siz dünya qarşısında özünüzə haqq qazandıra bilməzsiniz, deyə Cumhuriyyət qəzetinin karikaturacısı Musa Kart bildirib.
bütün həbs edilənlərə qarşı Türkiyənin antiterror qanunlarını pozaraq Kürdlərin üsyançı PKK qrupuna və ya din xadimi Fətullah Güləni dəstəkləmək ittihamları irəli sürülüb. Bugün dünyaya baxışı sizə çatdıracağımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin studiyasından mən Əzizə Göyüşzadəsini sağollaşıram. Siz isə bizi həmişə olduğu kimi Amerikanın səsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.